Deməli, poliqramın sahəsi. Elə birinci sən sualından başlayaq. Deyir, tərəfləri 6 və 4 olan poliqramın bucağı, iti bucağı 30 olarsa sahəsini tapmaq lazımdır. Mən də poliqramın sahə düsturunu bilirəm ki, S bərabərdir, A, H-dır. Əslində, bucaqla digər düsturu var, sadəcə 8-ci sinifdə verilmir bu. Bir tərəf 6-dır, bir tərəf 4-dür. İti bucağını da verib ki, mənə 30 dərəcədir, hə? Mən də demişdim ki, poliqramın sahəsi tərəf və buna çəkilən bu hündürlüyün hasilinə bərabərdir, elə deyil. O da bu hündürlüyü tapmaq üçün, burada düz bucaqlı üç bucaq var bir dənə. Bu düz bucaqlı üç bucaqda fikir verin. 30 dərəcəli bucağın qarşısındakı bu katet. Hipotenuzun yarısı deyil. 4-ün yarısı bu hündürlük neçə olar? 2. 2. Onda poliqramın sahəsi tərəfimizə 6 verib, hündürlüyümüzü də 2 tapdım. 6-nı 2-yə vuranda neçə eləyəcək? 12. Aydın oldu? Sadədir. Asandır, bəli. Sonra üç bucağın iki tərəfi 18 və 24 santimetrdir. Hə, bu məsələ biraz, burada bir dənə çətin məsələ varsa, o da biraz budur. Bu üç bucaqdır. İki tərəfi 18 və 24 santimetrdir. Burada 18-dir, burada 24. Diqqətli olun. Verilmiş kiçik tərəfə çəkilmiş hündürlük o 22-dir. Kiçik tərəfə çəkilmiş hündürlük, bax, kiçik tərəf budur da, hə? Buna çəkilmiş bu hündürlük 22-dir, bax, bunu. 22 verib. Verilmiş digər tərəfə çəkilmiş hündürlüyü tap. Bax, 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 bax bunu. Tutaq ki, fərz edək ki, burada 90 dərəcə var. Bu hündürlüyü soruşur, hə? Hündürlüyü tapılma qaydası ən çox sahədən tapılır çox vaxt. Bunu necə taparam? Üç bucağın sahə düsturu lövhədə yazmamdan çıxdı, bağışlayın. S bərabərdir, 2 də 1 AH-dır. Poliqramın sahəsi AH-dır. Üç bucağın sahəsi 2 də 1 AH-dır. İndi mən bu üç bucağın sahəsini tapa bilərəm, belə deyil. Tərəf və buna çəkilmiş hündürlüyün hasilinə bərabər deyil, 2 də 1-nə. 2 də 1 vurulsun. Tərəfimiz neçədir bizim? 18. Hündürlüyümüz neçədir? 22, hə? Onda 18-i böləndə 2-yə 9 olar. 9-u da vuraram 22-yə. Bu da eləyəcək 18 bir yadda 198 oldu sahəmiz. Bu üç bucağın sahəsi. Amma məndən hündürlüyü soruşuraq bu hündürlüyü. Digər tərəfdən də sahə düsturu yenə yaza bilərəm ki, üç bucaq üçün. Üç bucağın yenə sahəsi bərabər idi. 2 də 1 bu tərəf vurulsun bu haş. Eyni şeydir də, elə deyil. Bu tərəfimiz 24-dür. Haşımızı soruşur elə məndən. Yenə sahəmiz neçə olacaq? Üç bucağın sahəsi olsa dəyişilmir ki, burada onunla yazdım, bununla yazdım. 198 olur. 198-i 24-ü bu 2-yə böləndə 12 qalar. 198-i ilə bölərəm 12-yə. Bu da eləyəcək neçə? Bir dəfə. Tam bölünür mü? Yətədəd. Deyəsən, tam bölünmür, yox. Hə? 198, 12. Bölünmür, hə? Tam bölünmür. Onda düşəcək 198 bölünsün 12, eləyəcək 16.5. Aydın oldu. Bu biraz bu kələkötürlü məsələdir. 3 nömrəli sual. Deyir, sahəsi 230 olan poliqramın uzunluğu 6 cm olarsa həmin tərəfə çəkilmiş hündürlüyü tap. Bu lap sadə məsələdir. Poliqramdır. Bizə deyir, tərəfə 6-dır. Tərəfə 6-dır. Buranı da bizə verib ki, bura H-dır. Deyir ki, bu poliqramın da sahəsi 230-dur. Sahəni də 230 verib. Aha, mən də bilirəm ki, poliqramın sahəsi nəyə bərabərdir? Tərəfi vursam bu hündürlüyə, bərabər nəyə alaram? Sahəni alaram, elə deyil. Onda buradan haşı tapmaq üçün 230-u bölərəm 6-ya. 230 da deyəsən 6-ya bölünmür, hə? 38 tam düşür. 6-da 38 tam 3-də, orada bir dənə 38-də olan cavab var. 38 tam 3-də 1. Vəsio, cavabım eləyəcək 38 tam 3-də 1. Aydın oldu? Daha sonra bu sadədir yəni. Daha sonra 4 nömrəli suala baxaq. 4 nömrəli sualda deyilir ki, tərəfi 5.16 cm. Bu, ümumiyyət asandır. Deyir, tərəf 5.6 cm-dir. Həmin tərəfə çəkilmiş hündürlük 2.2 olarsa, üç bucağın sahəsini tap. Üç bucağın sahə düsturu necə idi? 2-də 1 AH deyildi. Şu tərəfi də verib, hündürlüyü də verib. 2-də 1, A-mız 5.6-dır. Hündürlüyümüz isə 2.2-dir. Vurub bölürük 2-yə. Bəli, 2.2-ni 2-yə bölsən, 1.1 eləyər. 5.6-ni da vuraram, 1.1-ə. Cavab neçə eləyərsə o. Aydın oldu. Sonra 5 nömrəli sual. 5 nömrəli sual 4-cü sinif məsələsidir. Deyir, kvadratın perimetri bu kvadratdır. Kvadratın həmit perimetri 60-dır. Onda kvadratın tərəfini tapmaq üçün 60-ı bölərəm də 4-də. Çünki bütün tərəfləri bərabərdir. 15 eləyər. Tərəfimiz elədi 15. Onda deyir, kvadratın sahəsini tap. Kvadratın da sahəsini tap deyəndə demişdi ki, 15-i vururam da 15-ə. Yəni 15-in kvadratı. 225. Aydın oldu? Yəni, indi öyrəndiyimiz mövzudan rasional kəsirlərdən məncə asandır. Düzbucaqlının oturacağı hündürlüyünə, bu düzbucaqlının oturacağı budur, sıçaşdırır cümlələrlə. Hündürlüyü budur, yan tərəfi, eyni.
deyir, oturacağı hündürlükdən 2 dəfə böyükdür. Hündürlüyə bir dənə x desəm, oturacaq deyir, bundan 2 dəfə böyükdür, 2x. Perimetre 54'dir. Onda bura 2x'dirsa düz bucaqlıdan qarşı tərəfləri bərabər daxı bura da 2x'dir. Bura x'dirsa bura da x'dir daxı. Perimetri bizə verib ki, perimetr 54'dir. Perimetr deyəndə nə edirəm? Bütün tərəfləri toplayıram. Bütün tərəfləri toplanması üçün yazaram 2x'in üzərinə 2x gələrəm 4x, üzərinə bir dənə x gələrəm 5x, üzərinə bir də x gələrəm 6x'in 54'dirsə x də bərabərdir 54-ü 6-ya bölündə 9 eləyər. Elədir. İndi mənim tərəfim oldu. X'im elədi, bura 9 yan tərəfim. Bura da elədi. 2-ni 9-a vuracağım, neçə eləyəcək? 18. Düzbucağının sahəsini soruşur. 9-u vurursan 18-ə. 9 dəfə 8, 72. 2 yazaq, 7 yadda, 16, 162. Aydın oldu? Bu da sandır. Sonra gəlirəm rom məsələlərində sahələri necə tapırıqsa. Deməli, tərəfi 8 olan rombun kör bucağı iti bucağından 5 dəfə böyükdür. Buna diqqətlə qulaq asın. Bax, bir dənə rom çəkirəm. Biz demişdik ki, rombda bir tərəfli bu bucaqların cəmi, iti bucaqla kör bucağın cəmi 180 dərəcəyə bərabərdir. Yəni deyir ki, bu bucaqlar bir-birindən 5 dəfə böyükdür, biri digərindən. Onda bura x qoysam, bura 5x olar. Mən də bilirəm ki, rombun iti bucaqla kör bucağının cəmi 180 dərəcədir. Yəni x-in üzərinə 5x gəlsəm, 180 eləyər. 6x-im 180-dirsə, 180-i 6-ya böləndə x neçə dərəcə eləyir? 30 dərəcə. X-im 30 dərəcədirsə, burada 30 dərəcədirsə, burada 5-i 30-a vurub 150 dərəcə alaram. Tapdım bu bucağı 30 dərəcə. Mənə deyir ki, rombun tərəfi 8-dir. Rombun bir tərəfi 8-dirsə, bütün tərəfləri 8-dir. Çünki rombun tərəfləri bərabərdir. Sahəsini tap. Sahəsini tapmaq üçün bu hündürlüyü bilməliyəm axı mən. Elə deyil. 30 dərəcəli bucağın qarşısındakı bu katet, hipotenuzun yarısı deyil, 8-in yarısı. Yenə də bu hündürlük 4 olmaz. Rombun sahə düsturu S bərabərdir, A vurulsun H. A-mızı onsuz da özü vermişdi 8. H-ı da mən tapdım ki, bucağı 30 dərəcə tapandan sonra bildim ki, tərəfin yarısında bərabər imiş hündürlük. 8-in də yarısı 4 eləyər. Bu da eləyər 32. Aydın oldu? Sonra, 8 nömrəli sual. 8 nömrəli sualda deyilir ki, eyni uzunluğundan 4 dəfə kiçik olan düzbucaqlı ilə kvadratın sahəsi. Bu düzbucaqlının sahəsidir. Düzbucağının eni uzunluğundan 4 dəfə kiçikdir. Bura x-dirsa, onda bura bundan 4 dəfə böyükdür də, 4x. Onda bu düzbucağının sahəsi nəyə bərabər olar? 4x-i x-a vuraram, 4x kvadratı olar. Deyir, bir dənə də kvadratın var sənin. Bu kvadratın sahəsi də 4x kvadratıdır. 4x kvadratıdır, deyir. Əgər bu kvadratın sahəsi 4x kvadratıdırsa, tərəfi neçə olar? 2x. Çünki o hansısa eyni ədəddir ki, məsələn, kvadratın sahəsi 16-dırsa, tərəf neçədir? Deməli 4-dür də. 4-ü 4-ə vurmuşam 16 eləyib. İndi mənə deyirəm ki, kvadratın sahəsi 4x kvadratıdır. Məntiqlə fikirləşirsən ki, o hansı ədəddir ki, bir-birinə vuranda 4x kvadrat eləyib? Deməli 2x-dir də. 2x-i 2x-ə vuranda eləyir, hə? Yaxşı, bunun da tərəfini tapdım 2x. Mənə deyir ki, kvadratın perimetrinin düzbucağının perimetrinə olan nisbətini tap. Əvvəlcə düzbucağının perimetrini tapaq. Düzbucağının perimetri eninin üzərinə uzunluğu gələrəm. X-in üzərinə 4x gəlir, vuraram 2-yə, hə? X-in üzərinə 4x gəlsəm 5x, 2-yə vursam 10x eləyər. Bu düzbucağının perimetri. Gəlim kvadratın perimetrinə. Buraya yazım düzbucağı. Kvadratın perimetri də tərəf 2x-dirsa, 2x-i demişdim 4-ə vurarıq, hə? 8x-də bu olar. Deyir, kvadratın perimetrinin, yəni 8x-i böldüyü düzbucağının perimetrinə, 10x-a. X-lar gedər 8-i 10-a bölsəm 0,18. Aydın oldu? Çətin suallar deyil. Evdə bir də baxarsınız bu linkə. 9. Perimetri bu, rombun sahəsi. Yenə baxın, rombdur. Deyir ki, rombun bucaqlarının fərqi 120-dir. Diqqətli olun yenə. Bura bir dənə A bucağı qoysam, bura bir dənə B bucağı qoysam, böyük bucaqdır da B bucağı. B bucağından A bucağına çıxsam, kör bucaqdan iti bucağa, 120 dərəcəni özü verib mənə. Mən də bilirəm ki, bunların cəmi də 180 dərəcədir, xeyrə deyil. Aha, bunlar tərəf-tərəfə toplasam tənliklər sistemi. Mənfi A ilə müsbət A gedər. Gedər. B-nin üstünə B gəlsəm neçə B eləyir? 2B. 120-nin üstünə 180 gələnə nə qədər eləyir? 300 eləyir. 302-yə böləndə 150 eləyir. Bu B bucağı 150-dir. Onda 180-ə 150-ni çıxanda A bucağını neçə dərəcə tapdın? 30. Aha, bura 30 dərəcə. Rombun bu perimetri 36-dırsa, tərəfi neçə olar? 36-nı 4-ə, 9. Aha, 36-nı 4-ə böldüm, tərəfi tapdım, 9. Aha, rombun tərəfi 9-dursa, sahəni tapmaq lazımdır. Onda burdan bir dənə hündürlük çəkirəm. Hündürlüyü çəkəndə yenə görürəm ki, 30 dərəcə var. Yenə 30 dərəcəli bucağın qarşısındakı bu katet hipotenuzun yarısıdır. 9-un yarısı bura 4,5 eləyər.
Aha, rombu sahəsini yaza bilərəm onda. Rombu sahəsi də AH idi. A-mız tərəf 9 idi. Bu da vurulsun 4.5. Cavab neçə eləyirsə o. Aydın oldu. Sonuncu suala baxıram. 10 nömrəli sual. Sonra B variantını sizə verəcəm. Deməli, belə bir şəkil var. İçində də romb, daha doğrusu, hə, poliqram var. Vay vay, düz çəkmədim bir yasın. Biri belə çəkilib. Biri belə çəkilib, biri də belə. Baxaq, bir də belə. Hə, içində belə bir şey var. Bizə deyir ki, birinci, YB bərabərdir BC-yə. Babı YB, BC-yə bərabərdir. Bu da DF-ə bərabərdir, DF də buradır. Bunların üçü də deyir 5-dir. Onda bura 5-dirsə, burada 5-dir. Bura 5-dirsə, burada 5 olacaq. Niyə? Çünki paralel düz xətlər arasında qalan məsafələr bərabərdir. Bura 5-dirsə, burada 5-dir. Sonra deyir ki, AY-miz 6-dır. AY 6-dırsə, düzbucaqlı olduğuna görə burada 6-dır. İndi mənə birinci deyir ki, gəl biz hamısını tapaq elə, orada baxmayaq nə soruşursa. Əvvəlcə bu böyük düzbucaqlının sahəsini tapmaq istəyirəm. Böyük düzbucaqlının sahəsi nəyə bərabərdir? Bax düzbucaqlı yazıram. Eyni uzunluğunun hasili deyil. Uzunluğu 5 üstə gəl 5 10-dur. Eyni də 6-dır. Onda böyük düzbucaqlının sahəsi 6-nı vuraram ona 60 eləyər. Sonra gəlim tapıram bu balaca düzbucaqlı üçbucaqların sahəsini. Bax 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 bunun sahəsini. Düzbucaqlı üçbucağın sahəsi bu katetlər var ha 6 ilə 5 bir-birinə vurub bölürsən 2-yə. Düzbucaqlı üçbucağın sahəsi 6 vurulsun 5 bölünsün 2-dir. Neçə eləyər bu da? 15, 30, 15-ə. Sonra bu rombun poliqramın sahəsini soruşur. Bax bax bu poliqramın. Bu poliqramın da tərəfini bilirəm. Poliqram yazaq. Tərəfini bilirəm 5. Hündürlüyü də, hündürlüyü də. Elə bu hündürlüyü burdan çəksəm. Burdan çəkilən bu hündürlük elə bu hündürlüyə bərabər deyil 6-ya. Eyni şeydir. Bir var daxildən çəkim, biri var xaricdən çəkim. Elə burada 6 deyil. Onda bunun da hündürlüyü elə 6 imiş. 5-i 6-ya vuranda eləyər 30. Aydın oldu. Çəkmə var. Harda? Demə bilərsən.